Salam, mən Məmmədova Məlahət Kənişqası, Naftalan şəhər sakiniyəm. 15 ildən çoxdur Naftalan şəhər mərkəzi xəstəxanasında tibb bacısı vəzifəsində işləyirəm. Yanvar ayından da TTM şöbəsinin baş tibb bacısı işləyirəm. Mən yanvar ayından işlədiyim müddətdən sonra gəldi bizim direktor dəyişəsi oldu. Bizdə direktor əvəzi idi, direktor dəyişəsi oldu. Bizə Samir Allahvericiyev adında bir şəxsi gətirər, direktor qoydular. Bu illərdən əvvəl, bu söhbətdən əvvəl mən Naftalan şəhər polis rəisi ilə, onun qanunsuzluqları ilə, onun mənə qarşı haqsızlıqları ilə qarşı ictimailəşdirmişdim, ona şikayət vermişdim yuxarı instanslara və bizim intriqamız gedirdi. Mən hər dəqiqə onunla 102-yə çıxırdım. Mən hər dəqiqə onun elədiyi əməllərdən yuxarı instanslara, nazirə, cənab prezidentə hamıya müraciət edirdim ki, mənə kömək eləsinlər. Bizə təzə rəhbər Samir Allahvericiyev gələndən, onlar bilmirəm hardan dostdurlar, nədirlər. O onların şəxsi işidir. Dost ola bilərlər, qardaş da ola bilərlər. Gəldiyi bir gündən sən ona tabe olacaqsan, sən yazmayacaqsan, sən biz nə deyirik, o olacaq. Mən rəisi söz vermişəm. Mən dedim ki, Samir Allahvericiyev, əgər mənim işimdə nəsə nöqsan olarsa, siz mənim işimlə əlaqəli mənə nəsə göstəriş verə bilərsiniz. Yox, onda mən sizə töhmət verəcəm. Əgər məni eşitmirsə, mən sizə töhmət verəcəm. Mən dedim, verin. Verin görüm nəyə əsasən verirsiniz? Mənim işimlə əlaqəlidir, xeyr. Mən nəyə əlaqəlidir? Siz polis rəisindən yazırsınız. Mən bunu polis rəisindən nətər başa salım ki, sahiş eləmədim. Dedim, onda verirsiniz, mən elə siz gəldiyiniz gündən mən bu işi nazirimizə hər halda məlumat verim. Hə, onda icazə verin, heç olmasa mən sizə xəbərdarlıq verim. Dedim, təzə gəlmişsiniz, istəmirəm pis gəlsiniz, istəmirəm sizin adınızda nəsə olsun, verin, eyb yox. Ancaq valla mən bu illər ərzində nə bir dəfə nöqsanım olmayıb, nə bir dəfə xəbərdarlığım olmayıb, nə bir dəfə mənim işlədiyim müddətdə töhmətim olmayıb. Biz razılaşdıq. Ondan sonra başladı get gəl, get gəl, get gəl, sən ancaq üzə durmalısan. Orada bizim şöbə müdürü var, TTM şöbəsinin şöbə müdürü İbrahimov Hikmət. Onun üzünə durmalısan ki, o buradan psixotrop dərmanları aparır, satır. Mən dedim, mən bəli, ona cavab deyəm, məndə götürür. Anasının adını yazıb, öz adını yazıb, bilmirəm, hər kimin adını yazıbsa, məndə tələbnamədə yerində şöbə müdürü kimi də qolunu çəkib veribdir. Mən onun protokollaşdırmışam, aktlaşdırmışam və ampulalarını götürmüşəm, 40 ampulalarını. Yox, sən denən ki, belə dedim, xeyr, mənim onda 2 dənə ampulam qalıbdır. Ancaq qalan heç bir şey deyəmərəm. Mən onun üzünə durub deyə bilmərəm siz aparıb, satıbsınız, neynibsiniz. O mənim yanında satmayıbdır. Yox, siz onun üzünə durmursunuz. Ancaq ki, mən indi gör sənin üzünə onu nətər qoyarsam. Beləcə də dedi. Sonra getdi, dedi ki, bütün dava dərmanı ver Hikmət müəllim, Hikmət doktora. Dedim, axı dava dərman böyük tibb bacısında olur, o da addelin otağı olmalıdır. Xeyr, sağ deyirəm, ver Hikmətə. Amma açotunu sən apar. Deyirəm, mən görmədiyim şey Samir Allahvericiyev, nətər açotunu apara bilərəm. Onda dərmanı da axtılaşdıraq, açotu da verək, o adama özü orada nətər lazımdır, işləsin. Gəldi dava dərmanı, məni otaqdan çıxartdı, dava dərmanı gətdi qorunun ortasına, ortaya töktü. Psixotropları da, dava dərmanlarının hamısını töktü ortalığa və məni otaqdan çıxartdı. Ki, vermirəm otaq sizə. Bizi 3-5 həkim, 15 işçi, 3 otağa yığdı ki, vermirəm, qapını da buradan bağlayıram, o yüzden işimə sizin üzünüzü görmək istəmirəm. Sən nə qədər burada işləsən, sizin üzünüzü də görmək istəmirəm. Deyirəm, Samir Allah verir, bir dənə məndən ötərim, bu boyda kollektivi belə eləməyin. Nəsə, cəhənnəm olsun, mən gəldi ki, bəs məndən qabaq işləyən direktorlar, biri sizin TTM şöbəsində ayrılan maaşına 8500 təmirinə pul ayırıb. Gəl onu mənə yazılı ver. Mən kiməm? Şöbə müdürü var, şöbə müdürü versin. Əgər ayrılıbsa, təmir olunub, olunmayıb bilmirəm. Mən maliyyətçi deyiləm, mən şöbə müdürü deyiləm. Mən vermirəm. Bura hara baxıram deyir, hər yer tökülüb dağılır. Nəyə görə deyir, bura deyir, təmirə pul ayrılıb 30 min. Bunu yiyiblər. Gəl sən deyir, şey elə mənə ver, mən bu onlara gətirdim, stol üstə qoydurma pulu. Samir Allahvericiyev, mən maliyyətçi deyiləm dedim. O müdürlər, hansı müdür nə iş görür, odur. Buradan gedən müdür deyir, buradan 2 kamaz mebel aparıb, xəbərim var. Dedim, mənim heç nədən xəbərim yoxdur. Mən 44 gündür müharibədən sonra burada heç nə görməmişəm. Müharibədə oğlum da, özüm də iştirak eləmişəm, özüm veteranam, oğlum da veterandır, yoxlatdıra bilərsiniz. Mənim, əməyimin qarşılığını belə bir insan
heç elədi. Cənab prezident, mən sizə müraciət elədim dəfələrlə, sizdən xahiş elədim, sizə yalvardım. Cənab Vilayət Eyvazova da yalvardım ki, məni bu adamdan qutarın. Bunlar, buna Naftalan polis rəisi Zaur Bədalov təzyiq göstərdi ki, bu da mənə təzyiq göstərir. Bu ona təzyiq göstərir, o mənə təzyiq göstərir. İmkan verilmiş deməyə. Mənim gəlin işim yoxlansın, işimdə mənim nöqsan varsa, bəli, çıxarda bilərdi. Həmkarlar təşkilatından adam çıxardılarsa, həmkarlar, əgər həmkar qanunu həmkardırsa, mən zəng elədim həmkarın sədrinə, İlqar müəllimə ki, mən sizin əlinizlə mən çıxdım. Deyir, xeyr, mən heç bir iclasda olmamışam, iclas əgər sənə verilməliydisə, sən iclasda iştirak eləməliydin. Sən o iclasda sənə töhmət mi verilir, işdən mi çıxardır, sənə orada hamısı məruzə olunmalıdır. Dedim, xeyr, mən eləcə dedi ki, sən iş müqavilənə xitam verirəm. Mən müqavilə ilə işə girməmişəm, mən 10 ildən çox işləyirəm, mən o müqavilə ilə işə girsəydim, bəli, onları deyə bilərdi. Məni qeyri-qanun işdən çıxartdı, özü də bilirsiniz niyə çıxartdı. O eşitdi ki, ayın 18-i cənab baş prokuror Naftalanı, Geranboyu, Tərtəri, Bərdəni Yevlaxda qəbul edəcək. Və mən saytına girdim, Respublika prokurorunun saytına və oradan gün istədim. Mən də qəbul etməsini xahiş etdim. 5-ci gün mənə zəng gəldi ki, bəli, sənin qeydiyyata alındın. 4-cü gün dedilər ki, sənin qeydiyyata alındın. 5-ci gün Samir Abdullayev qaçdı Bakıya. Gəldi bizim baş idarəyə. Vüqar qurbanlının yanına. Və burada mənim əmrimi verdi ki, yəni mən işdən məni çıxartsın. Bəli, 1-ci gün də gəldi, məni işdən çıxartdı. Prokurorluqdan da mənə dedilər ki, sənə heç nə edə bilməzlər, gəl izahat ver. Mən izahata gedib gələndə gördüm ki, oca mənim əmrimi veriblər və məni işdən azad edibdir. Mən səndən işləmək istəmirəm. Gəldiyi bir gündən iptal, qışqırır, təqqir edir, kimlərisi haqqında mənfi danışır. Ramiz Mekevin qudasının dizini yerə gətirmişəm, flankəsi belə eləmişəm, yanında gətirdiyi bir var, sən anladın şəxs. Düşür aşağıda göyə sigaret çəkməyə. O qadından söz alır, bu kişidən söz alır. O qadından, bunlar işləməyə gəliblər. Ancaq bunlar pul yığmağa gəliblər. Ondan söz alıb pul yığırlar. Nə iş görürlər, nə eləyirlər. Hələ ortalıqda bir şey yoxdur. Gəlir, maşını dalda saxlayır, qaçır, çıxır kabinetinə. 4-cü mərtəbə. Heç kəs qəbul eləmir. Qəbul yoxdur. Qəbul etmirəm. 5-ci gün saat 4-dən sonra kim istəyir mənim qəbuluma düşə bilər. Bizim ancaq günümüz budur. Çıxır çöldə gördü, çığırır. Çığırır, qışqırır, təhqir edir, mən səni sındıracam. Mən qadınam, mən nə deyir sındırasın? İşçilər çıxır, həkimlər çıxır, dijurun həkimlər çıxır ki, bizim davamız, dərmanımız Məlahat xanım olana qədər yaxşı idi də. Onlara deyir, mən onu sındırmışam, mən onu işləmək istəmirəm. Siz çıxıb onu burada tərifləməyin. Həkimlərə bozarır ki, siz onu tərifləməyin. Mən deyirəm, ay doktor, sizə keyfiyyət lazımdır, kəmiyyət yoxsa şey, mənə sən lazım deyilsən. İş gəldiyi 2 ayda bir dəfə girib. Skorunu soruşmur ki, sizin dava dərmanınız varmı, sizin qəzanız varmı, sizin axşam ölümünüz varmı, heç nə ilə maraqlanmır. Bu adam gəldiyi bir günlə heç nə ilə maraqlanmır, Vüqar qurbanlı. Bu adam ancaq gələn bir günlə bir-birinə söz daşısınlar, buna xəbər daşısınlar, kim nə qədər pul alır, kim nə qədər harada nə iş görür, ancaq bundan. Bir də gedir rəisinə, orada burada görüşür. Ki, hə, flankəs bu söz dedi, flankəs belədi, MT-yə maddə dedi ki, flankəs belədir, MT-yə ilə işləyir, MT-yə ilə işləsin, biz ilə işləyir, biz ilə işləyəkdir. Düzdür, məni işdən çıxartdı, o da sizin razılığınızdan, sizdən razılıq aldı. Ancaq mənim işimdə heç bir nöqsanım yox idi. Mənim çörəyimlə oynamağına gərək siz icazə verməyəydiniz. Bizim prezidentimiz hər dəqiqə deyir ki, heç kəsə hamı iş yeri açın, hamını vətəndaşları cəmiyyətə qazandırın, ancaq siz göndərdiniz adam cəmiyyətə qazandırmaq vəzi mənə salıq düzlərim, mən o qəzetəçi, bu jurnalist yalvarım ki, məni ictimailəşdirin, qoyun mənim prezidentimə səsim çatsın, mənə kömək eləyin, mən hamıya yalvarım ki, mənə kömək eləyin, mənə siz də kömək eləmirsiniz, deyirsiniz ki, ictimailəşdirin, deyir şikayətinizi, deyirik, ancaq baxmırsınız, indi ayın 18-i mən cənab prokurorun qəbulunda olacam, görək cənab prokuror mənə nə kömək eləyəcək, elə biləcəkmi, yoxsa o da mənə kömək eləməyəcək. İşdən çıxmaqla bağlı məhkəməyə müraciət etmək fikriniz var mı? Bəli, eləyəcəm. Mən bu işi axıra qədər gedəcəm. Bəli, eləyəcəm, verəcəm məhkəməyə. Mən elə bil, ayın 15-də çıxardılar. Mənim bir ay müddətim var. Mən yəqin ki, ayın 19-undan məhkəməyə müraciət edəcəm. Nə gözləyirsiniz? Yəni, mən bilmirəm. Ədalətin bərpa olunmasını, işə bərpa olunmağınızı
Yəni ümid edirsiniz? Xeyr, ümid etmirəm. Ona görə ki, şəhərdə əgər polis rəisi varsa, oranın da məhkəməsi də, oranın da idarə rəhbərləri də hamısı polis rəisinin ağzına baxır. Xeyr, gözləmirəm. Ancaq yenə də haqqı ədaləti mən bir Allahdan istəyirəm, bir də prezidentimizdən, Vüqar Qurbanlıdan. Mən onlardan istəyirəm.